Bat, salam izleyiciler, Redra kanalına hoş gelmişsiniz. Biz de Among Us oyunundayıq bir daha. Bəli, oynaya gəlin, başlayaq uzatmadan. 7 nəfər var, biz gəldik buradayıq. Bəli izleyiciler, kanala abunə olmağı unutmayın ilk növbədə. Və bizim TikTok kanalımıza da abunə olabilirsiniz. 3, 2, 1, başladıq. Biz satqınıq, yoxsa ekipaj heyətiyik? Abi biz ekipaj heyətiyik, nəsə. Biz deməli 3 dənə satqın var aramızda uşaqlar. 3 dənə satqın. Üçündən birini tapmaq lazımdır heç olmazı ilk növbədə. Aha, hara qaçdılar bunlar? Gəl hamını bir yerdə qaçaq çünki adam çoxdur, hədin atalım çoxdur. Qara, göy, yaşıl. Aha, deməli burdadır. Mən gedək misiyanın yerinə yetirim tez bazar. Aha, şığı dağıdıblar, şığı dağıdıblar. Yuxarı qalxaq, yuxarı qalxaq. Haradır bura, haradır bura, haradır bura. Aha, bunu götürək tez bazar. Düş. Üflər, yox, mən öldürməyəm. Özünü pis aparır, tamam, bunu dolduraq bura. Peki, Pedris'di. Aha. Misiyamızın birini yerinə yetirdik, ikincisini yerinə yetirdik. Əgər biz bütün misiyaları yerinə yetirsək, biz qalib olacaq. Yaşıl, yaşıl yəqin misiyayı yerinə yetirir, ona görə buradadır. Afişot tapıldı. Bu Pedris ola bilər. Vaya, harada tapdınız? Harada? Electrical, okay, electrical. Is there anyone close? Aha, Pedris, görək, bəlkə Pedris de lə. Hanı Pedris, mən Pedris. Pedris öldürüblər. Kim ola bilər şu albur? Xavier. Gəl buna səs verək. Yenə buna səs verək, görək, bəlkə bu da lə öldürən. Heç kim çıxmayacaq, nəsə, uzun sözü qədəsə oyunda oyun eləyir. Ha, deməli, Pedris satqınlardan biri idi. Ha, düz tapmışam da, görürsün uşaqlar. Hə, misiyamızı bitirdik, bomba kimi. Bir də qalan nə misiyalar var yerdə. Bir saniyə uşaqlar, birinci saniyə görə bizə nə misiyalar qalıb. Aşıqları söndürdülər, aşıqları söndürdülər. Sarı, sarı, qırmızı, qırmızı, göy, göy. Ha, super. İndi gedməli yuxarı. Burada misiyanı yerin etmək lazımdır. Oh, mən öldürmə. Mən öldürmə. Olmadı ki. Bomba qalibiyyətdir, heç dənəmədik. Hara yap. Hədən, abisə, 1-2. Başladıq. Görək bizə nə satqınıq, yoxsa ekipaj heyəti bir daha. Hə, biz nəsə ekipaj heyətiyik gənəndə. Qəhvə özünü çox təcrübə aparır. Bir də Sky özünü təcrübə aparır. Uduq. Əsas qəhrəman çıxdı oyunda. Yenə də ekipaj heyəti, heyf ki, adam öldürə bilmirik, heyf. Gedək misiyanı yerinə yetirək, admin lazım deyil, bura yaxınlaşırıq. Kartçıqamızı çıxardırıq, belliyirik, super. Misiyanı yerinə yetirildi. Yaşıl arxamıza düşüb. Çox pis, sonra burada nə var, bizdə burada misiyanı yoxdur deyəsən. Misiyamıza baxaq, deməli... Elektrişitlərdə biz düzəldəcək, burada elektrişit yoxdur, elektrişit. Buraya yaxınlaşaq. Bum. Misə yerli yetirildi. Görək indi. Burada heç nə yox. Biz öldürdülər. Şoppe biz öldürdüm. Ayda, buna bax, şoppe deyə ürəmə dammış deyə. Shopping də getdi. 3 bodies. Yes, 3 bodies. Kördülər, 3 dənə adam ölüb, bilmirlər kim öldürüb adamı. Ayda. Belə oynalar, qardaşlar, bilmirlər kimə nə səs versinlər. O, oruncu, şey çıxartdılar. Getdi oruncu 5, görək budur, yoxsa yox. O deyil idi. Aha, ya qara ilə Foxy. Foxy nəsə təəccüblüdür. Grim. Game. No. Ups. I don't mind. Aha, Ryza ola bilər uşaqlar. Baba ola bilər. Görək, indi də səs verəcəklər, yoxsa yox. Ryza'dır, Ryza'dır, nəcə bilir, nəyəsə, onun sözü səsi. Çox təəccüblü. Aha, iki nəfər buna səs verdi, bir nəfər də Among Us səs verdi. Among Us ola bilər, nə olar? Görək, budur, yoxsa yox. Among Us 100%, mən belə əminəm ki, Among Us deyəsən. Among Us göy misiyə eləyir, yoxsa necə, bağa düşmədi. Among Us heç nələmir, okey.
Gel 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 misin yerine işte. Oho. Foxy değil, Foxy değil, Foxy değil, Foxy değil, Foxy değil. Riza değilse yakin. Aa, game. Aa, Robby, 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 Robby olabilir. Robby, Robby. Bir nefes esmedi Robby'ye. Robby red ol. Aha. Aa, dedim Robby'di. Gördünüz, düppedüz. Super galibiyetti bizde. Bir ve görev indi biz kimik? Ya ekipaj şeyeti ya da satkın. Ay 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 ay. Yen de ekipaj şeyeti biz. Artsa ya da sakladım ha. Sen benim yalnız gelirdin. Okey. Kırmızı, sarı, göy. Ama bu ne inir ya? Bu ne inir? Ha. Burada da, burada da, burada da, burada da, burada da, burada da. It's pink. Pinky de, Pinky de. Sky Ronald. Ha, Sky. Sky olabilir, Sky olabilir, Sky olabilir, Sky olabilir. Çünkü o yakınlaştı, öldü kimse. Payet ona, payet ona, payet ona. Bu karanlık olanda oyu donuru geçey. Aha, Sky. Sky getti ora. Sky getti o tarafa gördük. Hamımız gördük ki Sky hara getti. Adam tentiyende her şey yaddan çıkabilir. Bim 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 bim. Payet onu. Sizi bile kalasın sizi. Tezdin hardaydı, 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 hardaydı. Did you do? Ben sen ne edirdin Sky? Ben sen ne edirdin Sky? What color? Neyse buna ses verdim, buna ses verim. Ay ne Sky'a ses verirdim. Aa Diana Sky'a ben ses vermeliydim axı. He, heyif uşaqlar, Sky belə sağ salamat qalır hələlik. So, aha, ben öfşənək yanındaydı. Öldürmək istəyirdi məni yoxsa yox bilmirəm, amma deyəsən, deyəsən, deyəsən. Among Us burdadır. Tapa tapa kimisə yalandan. Aha, biri getdi. Aha. Sky'dı, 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 məncə Sky'dı, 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 Sky'dı. İndira, Robby, deməli Robby İndira gedir. Aha. Nə səbəb burada? Sabotajdır, nədir? Aşıqları söndürdülər yanda. Aşıqları söndürdülər, əsəbləşirəm. Aha, mən. Siz axı. Aa, Among Us, Among Us, Among Us, Among Us. Bilirsən uşaqlar. Hop. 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 Oy. Hop. Hop. İki dəfə elə bu misiyanı. Hop. Süper. Misiyanı yerinə yetirdik. O 50% demək o ki misiyanı yerinə yetirmişik. Aha, buranı indi təmizləmək lazımdır. Fay fay Rob öldürdü. Rob öldürüldüsə deməli. Məncə bu Sky'dı ya. Məncə bu Sky'dı. Mən orada deyildim. Mən o 2-də idim uşaqlar. Məncə Sky'dır. Məncə Sky'da öldürür və qaçır gedir. Çox sakit aparır. Pay. Bax bu pisdir. Bax bu pisdir. Çünki insan çıxartmaya da pis olur. Chopin desin oyuna vurur ümumiyyətcə. Chopin de, Chopin de, Chopin de, Chopin de. Ay yan ışıqları söndürürlər. Bu zibilə qalmışdı. Kim bax bu ışıqları söndürür? Bəlkə Among Us'dır ha. Tez bazar bunu yerinə yetirək. Fayla köçürək. Düz, düz, düz. İnternet, internet. Aha, bənövşə. Fuh. Mən öldürmədi, şükür. Mhm. Tez misiyan yerinə getirək, tez misiyan yerinə getirək. Düz, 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 fayla köçür, düz. Əsr Azərbaycan, Bakıda 10 sürət deyə bu internetin sürətidir. Tez elə, düzürüm, düz. Düz. Fuh, şükür, köçürüldü. Köçürüldü, hə, vəsə. Kameradan baxaq, görək. O, nə oldu, nə oldu, nə oldu, sabotaj, sabotaj. 100%, 100% digitdir ya da şeydir. Obisi var idi bir dənəsi, Sky. Ha, buna ikisi də məni güdürlər. Aaaa dedim de dedim de Sky'dı demiştim size Sky'dı. I told you guys, I told you. Sky. Sky, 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 Sky. Oni başlayana demiş ki bu Sky'dı, so kill him. Okay, outside admon. Düzdü, düzdü, düzdü. Salam, salam, adepkat, salam. Aha, 100% budum. 100% budu ya. Başka yeri yok da. Вот, Sky ses verin. Tez bu da Sky çıxardı, Sky çıxardı. Pobeda, mobeda bilmirəm, Moskviçə minmirəm. Tuss, başlayırıq, başlayırıq. Tuss, pus, pus, tuss. Ah, ekipaj heyəti. Çat, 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 çat. Aha. Görək kim və nərdə tapıb onun? Ah, Medatsekdə tapılıb. Aha, Medpointdə tapılıb. Yox, mənə səs verməyin, mənə səs verməyin. Heç kimə çağırı tullamadıq.
Yok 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 yok. Aa, Hank değil. Aha. Bu söz Hank değil. Ya Yunludu. Aa, bildim. Nani canet hilas eden. Hayda. Çok heyif. Ne yapacağım? Heyif. Yunlu değilmiş. Üreme dalmıştı ki odur ya. Sport. It was him. Sporta bak, ki haberi yoktur. Ay seni polaca uğrar. Ona yazık ki WQ bilmirdi. Acı zarar attractive and black was there. This there. Black değil idi. LT Hank de değil, black de değil. Yani ki... Ooo niye? Alan niye sport daha sporttu tupoy. Tupoy yığını sporttu da sport. Onu bir... Şirve gel sportu güle. Hani sport? Ha bu. Bizi öldüren. Gel bunu koruyak. Gel hiç olmasa kimisi aralarında koruyak. Gel. Hank'ı koruyak. İşte Hank'ı korudum ben. 47 sayıdan bazı olarak helam. Çok var. Teh bırakma. Olsa sportunu da öldürmeyecek. Bilinecek ki budur. Anda da oyun bitecek. Oh my god. Pay at ona. Biri buradadır. Misyamızın 100% aşağıdadır. Misyamızın biri buralarda da olmalıdır. Onu düzelttik. Süper. Niye? Kim daha green went? What? Who? Hara gelip? Mik. Mik adam bak. Mik. Ve biz galip geldik. Super. Böyle izleyiciler, geçen bir oyun oldu bizde bugünlerim. Çok sağ olun ve gelecek bizim videolarda görüşeceğiz izleyiciler.